Salam kanalımızın değerli izleyicileri. Bugün yeni satışa çıkmış mənzil hakkında sizlere tanış edeceğim. Təqdimatı keçməzdən əvvəl xahiş olunur kanalımıza abunə olun və bizə dəstək olun ki, dərhal yeni videolardan xəbərdar olasınız. İndi isə keçək mənzilimizin təqdimatına. Gördüyünüz kimi değerli izleyicilerimiz, bura bizim əsas giriş kapı hissəmizdir. Əsas giriş kapı hissəsindən daxil olduqda məndən burada sol tərəfdə gardrop yığmaq üçün belə bir yer var. Yəni hazır. Bura isə bizim otaqlarımızdır. Demək, yataq otağı, mətbəx, qonaq otağı və sanitar qovşağı. Dəyərli izləyicilərimiz, mənzilimiz yerləşir. Yeni Yasavanın tam mərkəzi. Bravo hipermarketlə üz-üzə. 19 mərtəbəli binanın 12-ci mərtəbəsində qanuni 2 otaq 78 kvadrat metrdən ibarət super təmin mənzilimiz satışa çıxır. Mənzilimizin qaz su işıq təminatı daimidir. 2 sürətli lifti və 3 mərtəbə yeraltı qarajı. Ətrafından 77-211-194 marşrut avtobusu şəhər istənilən yerinə hərəkət edir. Yəni alan şəxs birbaşa, yəni mənzildə köçən yoxdur, yaşayan yoxdur. Yəni alan şəxs birbaşa köçüb mənzildə yaşaya bilərlər. Gördüyünüz kimi dəyərli izləyicilərimiz, bura bizim mənzilimizin əsas giriş qapı hissəsindən daxil olduqda, bura bizim istipol granit mərmərdən ibarətdir. Gördüyünüz kimi, burada dəhliz xol hissəsində bütün otaqların ayrı-ayrılıqda hamısını keçidi. Yəni çox asanlıqla, yəni hər otağın ayrı-ayrılıqda girişi mövcuddur. İndi isə başlayaq bizim mənzilimizin yataq otağına. Gördüyünüz kimi, dəyərli izləyicilərimiz, geniş ölçüyə malik bizim yataq otağımız var. Qaz su işıq təminatı daimidir. Sənəd çıxarış qurcadır. Dövlət ipotekası təsdiq olmuş şəxslər buyurub müraciət edə bilərlər. Mənzilimiz nəqdi satılır, yəni daxili kreditlər satılmır. Mənzilimizin döşəməsi laminatdan ibarətdir. Gördüyünüz kimi dəyərli izləyicilərimiz, mənzilimiz qanuni 2 otaq 78 kvadrat metrdən ibarətdir. Təzə təmirdən çıxıb, təmir zamanı bahalı və keyfiyyətli materiallardan istifadə olunmuşdur. Mənzilimizdə demək, hal-hazırda 1-2 dənə çatmayan şeyləri qalıb burada. Yəni, mənzilimizin sili sistemi kombidir. Kombi sistemi, yəni atapnenar kombi sisteminin hamısının yerləri var. Sadəcə aparat cihazı alınıb qoyulmamışdır. Bura isə bizim mənzilimizin mətbəx otağıdır, dəyərli izləyicilərimiz. Gördüyünüz kimi burada da bizim mətbəximiz, geniş ölçüyə malik mətbəximiz var. Burada mətbəxdən birbaşa eyvana çıxışımız mövcuddur. Mətbəx meyveli təzə quraşdırılıb, hazır vəziyyətdə gətirilmişdir. Əlavə olaraq, geniş olduğuna görə əlavə olaraq belə bir boş yerimizdə qalır. Əlavə olaraq bura stol qoyub, rahatçılıqla, yəni burada istirahat eləmək mümkündür. Sizə də çəkib təqdim edirəm, dəyərli izləyicilərimiz. Bura isə bizim mənzilimizin qonaq otağıdır. Gördüyünüz kimi dəyərli izləyicilərimiz, qonaq otağıda geniş ölçüyə malik bizim qonaq otağımız var. Burada gördüyünüz kimi əlavə olaraq televizor üçün yerdə quraşdırılıb, hazır vəziyyətə gətirilmişdir. Mənzilimizdə demək, qaz su işıq təminatı daimidir. İnternet sistemi problemsizdir. Mənzilimiz gün çıxan mənzildir, yəni birbaşa evin içinə gün görür. Buyurub baxa bilərsiniz, dəyərli izləyicilərimiz. Mənzilimiz çox yüksək səviyyədə təmir olunub. Mənzilimizin qiymətini aşağıda şərh bölməsinə qeyd edəcəm. Mənzilimiz yerləşir 19 mərtəbəli binanın 12-ci mərtəbəsində 78 kvadrat metrdən ibarətdir. Bura isə bizim mənzilimizin sanitar qovşağıdır, dəyərli izləyicilərimiz. Burada da gördüyünüz kimi geniş ölçüyə malik sanitar qovşağımız yerləşir. Düzdür, burada heç nə hələ alıb qoyulmur, amma yəni ev sahibi tərəfindən bu şeylər hamısı, yəni aksesuarların hamısı ev sahibi tərəfindən alınıb qoyulacaq.
Mənzilimizdə qaz su işıq təminatı daimidir. Kvadrat 78 kvadrat metrdən ibarətdir. Dəyərli izləyicilərimiz, çox zəngin infrastruktura malik olan bir yerdə yerləşir. Ətrafında Bravo Market, bizim market, bazar stor, əlavə olaraq məktəb uşaq bağçası, hər bir şey çox yaxınlıqda yerləşir. Dəyərli izləyicilərimiz, qanuni iki otaq kimə lazımdırsa, təzə təmirdən çıxmış 78 kvadrat metr buyurub müraciət edə bilərlər. İndi isə mən təqdimatı yekunlaşdırıram. Sağ olun, yeni bir mənzildə görüşənə qədər.